Sentyabrın 14-də axşam saatlarında Ermənistan tərəfi Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu Hacalı kəndi istiqamətində növbəti dəfə təxribat törədib. Düşmən tərəfindən atəşkəs rejiminin kobud şəkildə pozulması nəticəsində Gizir Əliyev Renat Eldaroğlu yaralanıb. Hərbi qulluqçuya dərhal tibbi yardım göstərilib, onun həyatı üçün təhlükə yoxdur. Bölmələrimizin cavab atəşi ilə düşmən susturulub, əməliyyat şəraiti ordumuzun nəzarət altındadır.